Bugün Ermənistan demək olar ki, suverenliyini itirmiş bir ölkədir. Bunu ermənilər özləri də bilir. Bu fikirlərin müəllifi Rusiyada yaşayan erməni ekspert Arbak Xaçaturyandır. Xaçaturyan açıqlamasında bu sözlərlə də kifayətlənməyib. O deyib ki, Ermənistan bugün onu idarə edənlərin əlində bir əski parçası rolunu oynayır. Sitat, əgər səndən əski parçası düzəldiblərsə, nə fərqi var qərbin əlindəsən, yoxsa Rusiyanın? Satqın hər zaman satqındır. Bugün Ermənistanın başındakı oğru sistem də satqındır və onlar üçün fərqi yoxdur kimə satılırlar. Sitatın sonu. Xaçaturyan Rusiyada hakimiyyətə kimin gəlməyindən asılı olmayaraq, ölkəsinin alət olaraq qalacağını vurğulayıb. Tamamilə özünü Rusiyaya təslim etmiş formadadır. Ona görə də suverenitetin, Ermənistanın suverenitetinə zidd olan elementlər Ermənistan xariciyyəsində kifayət qədər çoxdur və bir çox hallarda suverenitetini itirmiş kimi də qəbul etmək olar Ermənistanı. Ermənistan Azərbaycanla münaqişədə olduğu üçün xarici investorlar üçün kifayət qədər cəlbediciliyi yoxdur. Ona görə də Ermənistanın icra etməyə çalışdığı layihələrin heç biri beynəlxalq investorların diqqətini cəlb edə bilmir. Ona görə də iqtisadi fonda da son 20 ildə hər hansısa ciddi bir uğurun olduğunu düşünmək olmaz. Rusiyalı politoloq Oleg Kuznetsov da deyir ki, əgər bir ölkə öz xarici siyasətini satılmaq istiqamətində qurubsa, bunu da özündə əks etdirəcək. Ermənistan monolit ölkə olduğundan onu satın almaq daha asandır. Ölkə təkmillətlidir və demək olar ki, eyni fikirdədirlər. Bu ölkədə başqa fikrə malik millətlərin nümayəndəsi yoxdur. Ermənistan öz xarici siyasətinin vektorlarında bu istiqamətdə qurub. Ülviyə Zülfüqar Teymur Hüseynov, ATV Xəbər.